Salam. Mən Kerry En və Crash Course Kompüter Elmləri kursuna xoş gəlmisiniz. Artıq açar və ötürücüləri geridə qoyub. Getdikcə daha mürəkkəb sistemləri öyrənəcəyik. Keçən bölümdə biz kompüterlərin rəqəmləri onluq şəkildə ötürücü çarxların köməyi ilə göstərən elektromexaniki qurğulardan yarımkeçicilərin köməyi ilə elektrik axınına açıp bağlayan elektronik kompüterlərə çevrilməsi yolunda inkişafından danışdıq. İki elektrik vəziyyəti ilə belə biz vacib məlumatları göstərə bildik. Biz bu ifadə tərziinin hərfi mənası iki vəziyyət olan binary adlandırdıq. Düşünə bilərsiniz ki, iki vəziyyətlə işləmək çox da çətin deyil. Siz haqlısınız. Ancaq doğru və yanlış dəyərlərini təmsil etmək üçün sizə lazım olan şey budur. Kompüterlərdə elektrik cərəyanı axan zaman 1 vəziyyəti doğrunu təmsil edir. Elektrik cərəyanı olmayan söndürülmə vəziyyəti yanlışı təmsil edir. İnsançınin ikilik sistemi doğru və yanlış əvəzinə 1 və 0 kimi yaza bilərik. Eyni məlumatın sadəcə fərqli ifadələridir, lakin bu barədə növbəti videoda daha çox danışacağıq. İndi tranzistorlar nəinki elektrik cərəyanını açıb söndürmək, hətta müxtəlif səviyyələrdə cərəyanları əldə etməyə imkan verir. Bəzi ilkin kompüterlər üç vəziyyət üçün üçlük, hətta beş vəziyyət üçün isə beşlik idi. Problem ondadır ki, aralıq vəziyyətlər nə qədər çox olarsa, Onların hamısının ayrı saxlamaq bir o qədər çətindir. Smartfonumuzun batareyası tükənməyə başlayarsa və ya kimisə yaxınlıqdakı mikrodalğalı soba işlətməsi nəticəsində elektrik müdaxilə varsa, siqnallar qarışa bilər və bu problem tranzistorların vəziyyəti saniyədə milyonlarla dəfə dəyişməsi ilə daha da pisləşir. Beləliklə, açmaq və söndürməkdən istifadə edərək iki siqnalı mümkün qədər bir-birindən uzaqlaşdırmaq bizə bu problemləri minimuma endirmək üçün ən düzgün siqnalı verir. Kompyuterlərin binar sistemdən istifadə etməsinin başqa bir səbəbi riyaziatın yalnız doğru və yanlış dəyərlərlə məşğul olan bütün bir sahəsinin artıq mövcud olmasıdır. Bu, onları manipulyasiya etmək üçün bütün lazımi qaydaları və əməliyyatları müəyyən edir. Buna Bulin cəbri deyilir. Bul cəbrinin sonradan adını aldığı George Boole 1800-ci illərdə özünü inkişaf ettirən İngilis riyaziyyatçısı idi. O, Aristotel'in fəlsəfəyə söykənən məntiqi yanaşmasının altında, üstündə və xaricində gedən məntiqi ifadələri təqdim etməkdə maraqlı idi. Bunun yanaşması 1847-ci ildə təqdim etdiyi Məntiqin Riyazi Təhlili adlı ilk kitabında məntiqi tənliklər vasitəsilə həqiqəti sistemli və formal şəkildə sübut etməyə imkan verdi. Sizin çox güman ki, orta məktəbdə öyrəndiyiniz normal cəbrdə dəyişənlərin qiymətləri rəqəmlərdir və bu rəqəmlər üzərindəki əməliyyatlar isə toplama və vurma kimi şeylərdir. Bulin cəbrində dəyişənlərin qiymətləri doğru və yanlışdır, əməliyyatlar isə mantiqidir. Bulun cəbrində 3 əsas əməliyyat vardır: not, and və or. Və bu əməliyyatlar əsasdır, ona görə də biz onlara ayrı-ayrılıqda baxacağıq. Not tək bulun dəyərini ya doğrunu ya da yanlışını qəbul edir və onu inkar edir. O, doğrunu yanlışa və yanlışı doğruya çevirir. Giriş altında orijinal dəyəri və çıxış altında əməliyyatı tətbiq etdikdən sonra nəticəni göstərən kiçik bir məntiq cədvəli yaza bilərik. Maraqlı tərəfi isə budur ki, tranzistorlardan asanlıqla bulin məntiqini qura bilərik. Keçən epizodda müzakirə etdiyimiz kimi, tranzistorlar əslində kiçik elektriklə idarə olunan açarlardır. Onların 3 naqili var: 2 elektrod və 1 nəzarət naqili. Nəzarət naqilinə elektrik cərəyanı tətbiq etdiyiniz zaman o cərəyan axınının bir elektroddan tranzistor vasitəsilə digər elektroda keçməsinə imkan verir. Bu borudakı krana çox bənzəyir. Kranı açırsınız, su axır. Kranı bağlayırsınız, su bağlanır. Nəzarət naqilinin giriş kimi alt elektroddan gələn naqili isə çıxış kimi düşünə bilərsiniz. Beləliklə bir tranzistorla bir giriş və bir çıxışınız var. Girişi yandırsaq cərəyan ondan keçə biləcəyi üçün çıxışda açıqdır. Girişi söndürsək çıxış da sönür və cərəyan keçmir. Və ya məntiqi baxımından giriş doğru olduqda çıxış da doğrudur. Və giriş yanlış olduqda çıxış da yanlış olur. Bunu məntiq cədvəlində göstərə bilərik. Bu təsirli dövrə deyil. Giriş və çıxış eyni olduğuna görə o nə sə etmir. Lakin biz not yaratmaq üçün bu sxemi biraz dəyişdirə bilərik. Çıxış naqilinizin tranzistorun sonunda olması əvəzinə onu daha əvvəl hərəkət etdirə bilərik. Girişatsaq tranzistor cərəyanını ondan yerə keçməsinə imkan verir. Və çıxış naqili bu cərəyanı qəbul etməyəcək. Ona görə də sönəcək. Torpaqlanma evinizdəki bütün suyun böyük bir şlanqdan axması kimidir. Nəticədə sizin kranınız üçün heç bir su təzyiqi qalmaz. Beləliklə bu halda giriş açıqdırsa çıxış sönür. Tranzistoru söndürdükdə baxmayaraq ki cərəyanın yerə axmasının qarşısını alır, bunun əvəzinə cərəyan çıxış naqilindən keçir. Beləliklə giriş söndürüləcək və çıxış açıq olacaq və bu not üçün məntiq cədvəlinizə uyğun gəlir. Biz sadəcə not hesablayan dövrə qurmuşuq. Biz onları not qapıları adlandırırıq. Onlara qapı deməyimizin səbəbi odur ki, onlar cəryanımızın yoluna idarə edirlər. AND bulin əməliyyatı 2 giriş alır, lakin yenə də bir çıxışa malikdir. Bu halda çıxış yalnız hər iki giriş doğru olduqda doğrudur. Bunun həqiqəti demək kimi baxın. Bir az da olsa yalan danışmasanız, tamamilə dürüst olursunuz. Məsələn, mənim adım Cheri Anna və mən mavi paltar geyinirəm ifadəsini götürək. Bu faktların hər ikisi doğrudur. Deməli, bütün ifadə doğrudur. Amma mənim adım Cheri Annadır və mən şalvar geyinirəm desəm, bu yalan olardı. Çünki şalvar geyinmirəm. Cheri Anna hissəsi doğrudur, lakin doğru və yanlış yenə də yanlıştır. Əgər mən bu ifadəni tərsinə çevirsəm, bu yenə də açıq-aşkar yanlış olacaq və sizə iki tamamilə yalan bir şey desəm, Bu da yanlışdır və yenə də bütün bu birləşmələri cədvəldə yaza bilərik. End qapısını qurmaq üçün bir-birinə qoşulmuş iki tranzistor lazımdır ki, bizim iki girişimiz və bir çıxışımız olsun. Yalnız A tranzistoru yandırsaq, cərəyan axını olmayacaq, çünki cərəyan tranzistor B tərəfindən dayandırılır. Eyni şəkildə tranzistor B açıqdırsa, lakin A tranzistoru sönükdürsə, cərəyan keçə bilməz. Tranzistor A və B açıq olduqda, çıxış naqilində cərəyan olur. Son bulin əməliyyatı ordur. Burada çıxışın doğru olması üçün yalnız bir girişin doğru olması lazımdır. Məsələn, mənim adım Margaret Hamilton o, mavi paltar geyinirəm. Bu doğru ifadədir, çünki təəssüf ki, mən Margaret Hamilton olmasam da, mavi paltar geyinirəm. Ona görə də ümumi ifadə doğrudur. Hər iki fakt doğrudursa, o ifadəsi də doğrudur. O ifadəsinin yanlış olduğu yeganə vaxt hər iki girişin də yanlış olmasıdır. Tranzistorların or qapısı düzəltmək üçün bir neçə əlavə naqilə ehtiyacı var. Ardıcıl qoşulmuş iki tranzistorun olmasının əvəzinə bizim parallel tranzistorlarımız var. Cərayan mənbəyindən hər iki tranzistora naqillər çəkirik. Bu kiçik gövdədən tellərin bir-birinin üstündən atladığını və bir-birinə bağlanmadığını qeyd etmək üçün istifadə edirik. Baxmayaraq ki, kəsişir. Hər iki tranzistor sönlüdürsə, cərayanın çıxışa axmasının qarşısını alır. Beləliklə çıxış da sönür. İndi biz sadəcə A tranzistorunu açsaq, çıxışa cərəyan axa biləcək. Eyni şey tranzistor A sönülü, lakin tranzistor B açıq olanda da olacaq. Əsasən A və ya B aktivdirsə, çıxış da aktivdir. Həmçinin hər iki tranzistor açıqdırsa, çıxış hələ də açıqdır. Yaxşı, indi bizdə NOT, AND və OR qaplarımız var və biz onları təşkil edən tranzistorları geridə qoyub abstraksiya qatını yüksəldə bilərik. Bu qaplar üçün standart mühəndislər not üçün nöqtəsi olan üçbucaq, ən üçün D və or üçün isə kosmik gəmidən istifadə edirlər. Onlar rəsm adı deyil, amma onlar haqqında belə düşünməyi xoşlayıram. Onları təmsil etmək və onlar haqqında bu şəkildə düşünmək bizə ümumi mürəkkəbliyi eyni saxlayaraq daha böyük komponentlər yaratmağa imkan verir. Sadəcə unutmayın ki, bu tranzistorlar və naqillər qarışıqlığı hələ də var. Məsələn, kompüter sahəsində başqa bir faydalı Bulun əməliyyatı eksklüziv or və ya qısacası XOR o adlanır. XOR adi OR kimidir, lakin bir fərqlə. Hər iki giriş doğrudursa, XOR yanlışdır. Bir giriş doğru, digər isə yanlış olsa, yalnız bu vaxt XOR doğru olur. Buna hara getdiyinizi zaman yeməyinizin salat və ya şorba olmasına bənzəyir. Hər ikisini yeyə bilməsiniz. Bunu tranzistorlardan qurmaq olduqca qarışıqdır, lakin Biz XOR-un 3 əsas Bullin qapısından necə yaradıldığını göstərə bilərik. Biz bilirik ki, yenə 2 girişimiz var: A və B və 1 çıxış. Məntiqi cədvəli OR ilə eyni olduğu üçün gəlin OR qapısından başlayaq. Yalnız bir problem var: A və B doğru olduqda məntiq OR-dan fərqlidir və biz yalnız çıxarmalıyıq. Bunu etmək üçün bizə bəzi əlavə qaplar əlavə etməliyik. AND qapısını əlavə etsək və giriş doğru və doğru olarsa, çıxış da doğru olacaq. Bu bizim istədiyimiz deyil. And qurğundan dərhal sonra not əlavə etsək onu yanlışa çevirəcək. Yaxşı, indi biz sonda and qapısını əlavə etsək və onun orijinal or qapımızın çıxışı ilə birlikdə həmin dəyəri göndərsək, and yanlış və doğru qəbul edəcək və and-in hər iki dəyərinin doğru olmasının ehtiyacı olduğundan onun çıxışı yanlış olacaq. Bu məntiq cədvəlimizin birinci sətiridir. Qalan giriş birləşmələri üzərində işləsək, bu Boolean məntiq dövrəsinin eksklüziv or həyata keçirdiyini görə bilərik və XOR çox faydalı bir komponentdir və biz onu başqa bir epizodda danışacağıq. O qədər faydalıdır ki, mühəndislər ona öz simvolunu da verirlər. Ancaq ən əsası indi XORu metaforik alətlər qutumuza yerləşdirə bilərik və onu təşkil edən fərdi məntiq qapıları və və ya bu qapıları təşkil edən tranzistorlar və ya elektronların yarımkeçiricidən necə axması barədə narahat olmağa ehtiyac yoxdur. Başqa bir abstraksiya səviyyəsinə qalxırıq. Kompyuter mühəndisləri prosessorlar dizayn edərkən, onlar nadir hallarda tranzistor səviyyəsində işləyirlər və bunun əvəzinə məntiq qapıları kimi daha böyük bloklarla və hətta gələcək epizodlarda müzakirə edəcəyimiz məntiqi qapılardan ibarət daha böyük komponentlərlə işləyirlər. Peşəkar bir kompüter proqramçısı olsanız da, proqramlaşdırdığımız məntiqin bu kiçikcik kiçik komponentlər tərəfindən fiziki dünyada necə həyata keçirildiyi barədə çox vaxt düşünmürsünüz. Həm də Xam elektrik siqnalları haqqında düşünməkdən ilk məlumat təqdimatımıza doğru və yanlışa, keçdik və hətta hesablamalarla biraz rahat olduq. Bu epizoddakı məntiq qapları ilə biz mürəkkəb məntiq ifadələrini qiymətləndirən maşın yarada bilərik. Məsələn, əgər adı John Green olan biri və axşam 5-dən sonra və ya həftə sonu və pizza hat yaxınlığındadırsa, onda John pizza isteyəcək ifadəsi doğrudur. Gələn videoda görüşənədək.